Araspe son günlər hərbi sistemdə bir qədər qarışıqlıq var. Rövşən Əkbərov həbs olunur. Sonra Nəcməddin Sadıqovun Dubaydakı görüntüləri üzə çıxır. Daha sonra Tərtər işi qabardılır. Ümumiyyətlə orduda nələr baş verir? Fərid bəy, xoş gəlmişsiniz. İlk öncə sizi və izləyicilərinizə salamlayıram. Orduda nə baş verir? Əslində, yəni bu sualını qoymamışdan qabaq biz müəyyən hadisələri müharibə dövründə bilirdik, müharibə dövründən xəbərdar idik. Orduda təbii ki, bu tam olmaz faktı, orduda 5-ci kolonun nümayəndələri var idi. Dəfələrlə, illərlə biz məsələ qoyurduq ki, ordu təmizlənsin. Nəyin ki, ordu təmizlənsin? Hakimiyyət təmizlənsin, hakimiyyət daxilində xarici xüsusi xidmət orqanlarına bağlı şəxslər zindanlara atılsın, vəzifədən alınsın. Görünür, hakimiyyət artıq bizim illər öncə qaldırdığımız bu məsələləri real praktiki həyatda praktiki tətbiq etməyə başlayıbdır. Mən düşünürəm ki, Rövşən Əşbərovun həbsi heç də 20 il bundan qabaq, 19 il bundan öncə baş vermiş hansısa bir kriminal janrda deyil. Ona görə ki, Rövşən Əşbərov uzun müddət Azərbaycanda general-polkovnik rütbəsi daşıyıb, korpus komandiri olur, Müdafiə Nazirliyinin rəhbər heyətinə daxil olunur, milli qəhrəman adı alır və bugünə qədər də bu titulları özündə saxlayan şəxslərdən biridir. Mən düşünürəm ki, mövcud həbslərin əsas səbəbi ikinci Qarabağ savaşı zamanı verilmiş nöqsanlar, bağışlanması mümkün olmayan nöqsanlar və bizim bilmədiyimiz hərbi cinayətlər rol oynayır və sadəcə qalib ordunun hansısa bir yüksək rütbəli zabitini hərbi cinayətlərdə ittiham edib həbs etməyi siyasi etik baxımından normal hesab etməyən iqtidar nümayəndələri Rövşən Əşbərovu həmin o adla həbs ediblər. Həmin o 19 il bundan qabaq Ukraynada baş vermiş cinayətdə ittiham edərək həbs ediblər. Nəcməddin Sadıqovun bu proseslərin fonunda videosunun yayılması mənə deməyə əsas verir ki, kimlərsə Nəcməddin Sadıqovu gündəmə gətirərək növbəti hədəf mənbəyi kimi onu göstərmək istəyir. Bu, bilirsiniz, açıq demək lazımdır. Biz Nəcməddin Sadıqov vəzifədə olanda onun barəsində kifayə qədər sərt danışmışıq. Elə sizin efirinizdə ən azından mənim xatırımda Klan 13-ün efirində 2-3 yayım oldu. Bəli, ən azından 2-3 yayım Nəcməddin Sadıqov baş qərargah rəisi vəzifəsini daşıyanda biz onu sərt formada tənqid etmişik. İndiki məqamda isə mən sərt tənqid etmək istəmirəm. Niyə tənqid etmək istəmirəm? Deyəcəklərimi zamanlı vəzifədə olanda demişəm. Zaman vəzifədən çıxdıqdan sonra onun haqqında nəsə danışmağı da doğru hesab etmirəm. Və mən dəqiq bilirəm ki, ordu rəhbərliyində təmsil olunan şəxslər arasında bir intriqa var, bir qruplaşma savaşı da gedir. Yəni, Zakir Həsənov da bu meydanın başında dayanır. Elə məsələ gəlir, ora çıxır. Və Nəcməddin Sadıqovun videosunun bu Rövşən Əşbərovun və Rövşən Əşbərovun timsalında orduda baş verən həbslər baş verdiyi bir zamanda gündəmə gətirilməsi Zakir Həsənovun əzəli rəqibini tamamilə sıradan çıxartmaq istəyi ilə bağlıdır. Məsələ elə bura gəlib çıxır, orduda cinayətlər baş verir, korpus komandiri həbs olunur, digərləri haqqında yenə piyarlar aparılır. Amma Zakir Həsənov, yəni rəhbər şəxs qalır kənarda. Sıra gəlib Zakir Həsənova çatılacaq mı sizin fikrinizə? Əli olub-olmadığını deyə bilmərəm, o hüquq mühafizə orqanlarının işidir. Amma əli olmasa belə rəhbər olaraq siyasi və mənəvi məsuliyyət daşıyır. Digər tərəfdən, mən düşünürəm ki, gəlin bəzi məsələlərə də müsahibə daxilində nəzər salaq. Ordudan, ordu rəhbərliyindən, korpus rəhbərliyindən sərəncama götürülmüş şəxslərdən biri də general Xəqani Cəbrayılovdur. Bu, kimin kadrı? Müdafiə Nazirliyində, bilirsiniz də, hər bir şəxsin öz kadrı var. Yenə, Lüboy istənilən dünya devlətlərində də bu belədir. Kimsə nazir olursa, öz komandasını yıxır, başa düşüləndir. Xəqani Cəbrayılov kim? Ordu sıralarından sərəncama götürülmüş. Xəqani Cəbrayılov polkovnik rütbəsi əlindən alınaraq polkovnik leytenant rütbəsinə
keçmiş müdafiə naziri Səfər Əbiyev tərəfindən salınmış, vəzifədən vurulmuş, daha sonra isə orduya yararsız olaraq ordu sıralarından qovulmuş şəxs. Və Zakir Həsənov nazir olduqdan sonra ilk əvvəl Xaqani Cəbrayılov qardaşını özünə köməkçi götürür. Bu dəqiqədə Xaqani Cəbrayılovun qardaşı Zakir Həsənov müdafiə naziri olaraq yardımcısıdır, adyutantıdır. Sovet Rusiyası polkovnik rütbəsi daşıyır. Daha sonra keçmiş müdafiə naziri Səfər Əbiyevin orduya yararsız olaraq ordudan xaric etmiş. Mən buna mədəni ildə deyirəm xaric etmiş. Qovmuş. Xaqani Cəbrayılov yenidən hərbi hissə komandiri təyin edir. Yenidən ona polkovnik rütbəsi verir. Qısa müddət sonra ona general-mayor rütbəsi verir, gətirir, oturdurur korpus rəhbərliyində. Araşdırılmalı çox nüanslar var. Araşdırılmalı nüanslar budur ki, necə ola bilər? Ordudan xaric edilmiş. Bir nazirin vaxtında ordudan fəaliyyətində çoxsaylı nöqsanlarla aşkar edilmiş, vəzifədən və rütbədən vurulmuş şəxsi Zakir Həsənov gətirib general rütbəsi verərək, verdirərək təqdimatı nazir verir prezidentə. Verdirərək korpus komandiri qoyur. Və indi həmin o şəxslə Rövşən Əşbərov kimi sərəncama götürülür. İndi onu da yəqin ki, onunla da bağlı araşdırmalar gedir. Yəqin ki, ictimaiyyətə də bu barədə geniş məlumat veriləcəkdir. Baxın, bu prosesdə qrup savaşı var. Bu prosesdə ordu daxilində, mən bunu qalib ordu haqqında danışanda üzülürəm danışmağa. Bu prosesdə Müdafiə Naziri Zakir Həsənov hər vərclə prosesləri manipulə edir. Prosesləri manipulə edir və belə deyərdim də, bütün siyasi, hərbi, hüquqi, mənəvi məsuliyyəti çalışır Nəcməddin Sadıqovun üzərində atsın. Və məlumat üçün deyim ki, həbs olunan milli qəhrəman Rövşən Əşbərov heç də Nəcməddin Sadıqovun kadrı deyil. Heç də Nəcməddin Sadıqovla sıx münasibətlər olan şəxs deyil. Biznes nə baş verir, Aziz bəy? Bir strukturun daxilində bu qədər problemlər var və bu qədər mətbuat yazır və həbslər ciddi qalırlar, həbs olunur. Rəhbərlik hələ də yerindədir. Zakir Həsənov istifa vermək üçün gecikmirmi? Mən bir dəfə bu barədə danışmışam. Özünə hörmət edən şəxs, mən bu barədə Əbülfəz Qarayevin rəhbərlik etdiyi Mədəniyyət Nazirliyində yoxlamalar aparılır, həbslər baş verəndə mən Əbülfəz Qarayevi hələ nazir idi. Nazir mədəniyyəti göstərib, tutduğu vəzifədən könüllü olaraq istifaya dəvət edirdim. Təxminən bir ay o həmin vəzifədə qaldı və istifada vermədi. Sonda prezident sərəncamı ilə tutduğu vəzifədən alındı. İndi müdafiə naziri haqqında da mən eyni məsələləri bölüşürəm. Özündə nazir mədəniyyəti, general mədəniyyəti daşıyan şəxs rəhbərlik etdiyi qurumda bu qədər maxinasiyalar, bu qədər manipulyasiyalar olduğuna görə ən azından istifa verməlidir ki, araşdırmalar obyektiv aparıla bilsin. Bilirsiniz, mən başa düşürəm, qalib ordunun nazirini tutduğu vəzifədən almaq, tutduğu vəzifədən azad etmək bir dövlət ənənəsinə zid bir məsələdir. Dövlət düşünür ki, ordu, bu qalib ordudur. Qalib ordunun nazirini hər hansısa bir məsuliyyətə cəlb etmək etik baxımdan doğru deyil. Amma biz də bilirik ki, qalib ordunun qalib olmasında Zakir Həsənovun heç bir rolu yoxdur. Heç bir xidmətləri də yoxdur, uğursuzluqlardan başqa. Biz bilirik ki, bu zəfər savaşını ordumuzun hansı komutanlara aparıb. Hikmət Mirzəyev bir misal göstərmək olar, Tehran Məsumovu misal göstərmək olar. Elə bu əməliyyatlara bilavasitə rəhbərlik edən silahlı qüvvələrin adi baş komandanını misal göstərmiyorlar. Biz də bilirik, biz də başqa bir məmləkətdə yaşamırıq. Hikmət Həsənov da var idi, onun da haqqında neqativlər səsləndirilir. Bilirsiniz, məsələ budur. Məsələ budur ki, burada Müdafiə Nazirliyi daxilində Nəcməddin Sadıqovun kadrları ilə, daha doğrusu Nəcməddin Sadıqovun kadrlarının sıradan çıxarılması məqsədi ilə Zakir Həsənov iş aparmaqdadır. Yenə deyirəm, baxın, Rövşən Əşbərov Zakir Həsənova kifayət qədər yaxınlığı ilə seçilən bir şəxs olur. Keçmiş müdafiə naziri
Səfər Bey belə kifayət qədər yaxınlığıyla seçilən şəxs olub. Sonra nazir dəyişəndən sonra yenə Zakir Həsənovla işləyib bu adam. Və faktiki olaraq Qərəcər rəisini tabi olmayan şəxslərdən hesab olunur orduda. Qərəcər rəisini belə deyərdi, qəbul etməyən şəxslərdən hesab olunur. Və Zakir Həsənova yaxın bir şəxsin həbs olunması ərəfədə o Dubai videosunu yayaraq yenidən Nəcməddin Sadıqovun diqqətə gətirilməsi hansı məqsədlərə xidmət edir, burada açıq görsənir. Yəni, Zakir Həsənov indi Xəqani Cəbralovu müdafiə etmək istiqamətində iş aparır, onun günahlarını Sadıqovun hansısa kadrın üstünə yıxmağa cəhdlər edir və s. və s. Bu proses obyektiv gedə bilməz. Necə ki, tərtər işində obyektiv getmirdi. Necə ki, Hikmət Həsənovu tərtər işində və Hikmət Həsənovla bir yerdə digərlərini tərtər işinə görə iddiam edirlər işgəncələrlə bağlı. Bu proseslərin obyektiv araşdırılması üçün proseslər hərbi prokurorluğun nəzdində aparılmamalıdır. Respublikanın baş prokurorluğu, dövlət təhlükəsizlik xidməti və prezidentin səlahiyyət verəcəyi inanacağı digər bir üçüncü qurum olarsa, bu prosesdir, məsələn, prezident mühafizəsi. Bu prosesi obyektiv araşdıra bilər. Yəni, orduda təkcə bu intriqalarla bağlı deyil axı problem. Orduda büdcənin talanmasıyla bağlı problemlər var. 3000-4000 manat dəyərində olan, misal üçün, günümüzdə konteynerləri 50000 manata rəsmiləşdirilən bir müdafiə naziri var. Hərbi hissəni ləğv edib, yerində özünə imarət tikdirən bir nazir var. Bütün tenderlərini, Müdafiə Nazirliyinin bütün tenderlərini öz qurama MMC-lərinə, şirkətlərinə tenderlərdə belə deyərdim, qalib elan edərək saxlayan, yəni də büdcəni talayan bir Müdafiə Naziri var. Mən hələ hərbi hissələrin nəzdində fəaliyyət göstərən kafelərdən, əsgərlər üçün nəzərə tutulan kafelərdən biznes məqsədi kimi istifadə edib süni baha məhsulları baha sataraq milyonlar, milyardlar qazanan Müdafiə Nazirini diqqətə gətirmək istəyə bilirsiniz. Orduda kifayət qədər ləyaqətli generallarımız var. Orduda kifayət qədər özünə hörmət edən, vətəni üçün bir saniyə belə tərəddüd etmədən canını fəda etməyə hazır olan Hikmət Mirzəyev kimi generallarımız var. Kərim Vəliyev kimi generallarımız var. Başa düşürsünüz mü? Burada orduya qarşı hər hansısa bir dil uzadılmır. Bunu izləyicilərinizlə bizi izləyən, orduda olan ləyaqətli zabitlər də, generallar da doğru başa düşsün. Biz şəxsən Asif Şakiroğlu'nun mövqeyi ordunun qrupprovkalardan təmizlənməsindən ibarətdir. Ordunun bir şəxsin intisarına alınaraq, komersiya məqsədli, öz şəxsi, tamah məqsədli istifadəsindən xilası ilə bağlıdır. Mən ordumuzun kifayət qədər hörmət bəslədiyi, tərəddüd etmədən vətənini sevən ən azından onlarla general tanıram, onların bir neçəsi ilə də mənim şəxsi münasibətlərim var. Yəni, mən ordumuza dəyər verən şəxsəm. Amma ordumuzu gözdən salan, nüfuzdan salan şəxslərdən də ordumuzun təmizlənməsini istəyirəm. Baxın, əməyyatları ilə bağlı məsələ var idi. Əməyyatlarını yüksək yerlərdə düşmənlə üzbüyüz hərbi hissələrdə xidmət edənlərin əməyyatçısını aşağı salmağa cəhd etdilər. Ordu ilə prezidenti, ordu ilə xalq məhdətini üzə qoymağa çalışdılar. Şükürlər ki, bu problem qismən öz həllini tapdı. Ordudan, necə deyim sizə, orduda olan bu problemləri, ordunun daxilində bugün bizim gördüyümüz problemləri ört-bastır etmək üçün əskər, zabit, daha doğrusu əskər yox, zabit və gizir heyətinin kira pullarını mənimsəyən Müdafiə Naziri var ortalıqda. Yəni, orada o qədər problem var Fərid bəy. Yəni, mən bir başa düşüm ki, qısası istifa. Zakir Həsənov istifa verməlidir və prokurorluq, hərbi prokurorluq yox, respublika prokurorluğu, dövlət təhlükəsizlik xidməti Zakir Həsənovun əməllərini araşdırmalıdır. Mən əminəm ki, onun nazirliyi müddətində ordudan, orduya ayrılan vəsaitlərdən milyardlarla pullar mənimsənilirdi. Və bu günlərin həmin o milyardları, titirdiyi imarətləri müdafiə etməkdən ötəli bütün suçu Nəcməddin Sadıqovun və onun komandasının, orduda olan komandasının üzərində atmaq istəyən bir nazir var ortalıqda. Mən demirəm Nəcməddin Sadıqov, izləyicilər səhv anlamasan, mələkdir. O da məsuliyyətə cəlb olmalıdır, onun da fəaliyyəti araşdırılmalıdır. Amma bir tərəfli qaydada aparılmamalıdır.